Azərbaycanın daha bir cüdoçusu Türkiyənin Antalya şəhərində keçirilən Böyük Dəbilqə turnirində gümüş medal qazanıb. 90 kilogram çəki dərəcəsində çıxış edən Vüqar Talıbov finalda Yaponiyalı Sanshiro Murao ilə bacarmayıb. Bununla da milli komanda yarışı 2 gümüş medalla başa vurub. Daha əvvəl Rəşid Məmmədəliyev də 2-ci yeri tutub. Qeyd edək ki, Azərbaycan turnirdə 9 cüdoçu ilə təmsil olunub.